Mənim ismim Bayəmincil Elbir, mihmanxananın tazlı xadimi. Dəsləbdə mihmanxanığa çıxıb düşkəndə mən heç nəmini bilməkdim. Növəti direktor özü mənə öyrətdi. Mən mu nəhayda tez öyrənib aldım. Mən adətdə mihmanxana xizmət qılğanda öy tazlaydığan işlərini qılımən. Xotəngi gəlib mihmanxanda durduğanlar barğan sürə köpəydi. Onlarının bazıları soda kılgılı gelse, bazıları yığın açıqılı geldi. Direktörünün deyişçe, Xotan keldiğallarının iqin miqdarı ilgilgidin xilla eşip getirdi. Minam mihmanxanı kirmim yaman emez. Kirmimiz açdı, ailemizden turmuş şaraitim o yaxşılandı. Abam bilen dadam her güne xuşal xoram yürüydü. Dikin minam yani özümden oyluğunu bar. Ama kızlar qoxşaş, mən özüm yasalışını bək yaxşı görmən. Mən kiçikimdən başlapla yazın işi usta. Bizdən oyunum, ətizliqi də osmu otu bar. Sənlən mənə osmu qoyub qəşini sizib qoyuşum ney bək yaxşı gördü. Mən yenə daim acilərinin keçini tərniqini yasab qoymən. Bu bir qanc yılda kəntidin sırqı çıxıb işləydiğən qızlar bərqan sırı köpəydi. Mən oxşaş nurğun kişi muqim kirmgigi boldi. Mən işdən sırtqı yıcaqlarda qoşimçi kəsiblə şüğulunib, özüm ustu bolğan işlərini qılsam həm pul tapqılı, həm güzəl bolğul bolduğalıqını oylab qaldım. Mən yitərlik pul yığıb bir tırnaq güzəlləşdiriş dükkünü açmaqçı. Dükkanını baldırraq etiş üçün işdən çüşüblə çəç yasaş və tırnaq güzəlləşdirişini tətqiq qılı mən. Mihmanxan xizmidi də tırnaq yasaşqa yoxsət qılınmaqaçqa hədələrimdən qolda məşq qıldım. Hazır köpçülüknün hamısı özünü yasaşını qubul qıldı. Özünü daha güzel qıldığan hər xil nərsələrini qoğlu işqi başladı. Köpçülüknün hər günü güzel buluşunu çindəlimdən ümit qılı mən.